Azərbaycan tolerantlıq və multikultural dəyərlərə görə dünyada nümunə ola biləcək ölkələrdən biridir. Bu fikirlər dini qurumlarla iş üzrə Dövlət Komitəsində Fransa Yahudi icmasının nümayəndələri ilə keçirilən görüşdə səsləndi. Komitənin sədri Mübariz Qurbanlı ölkəmizdə tarixən formalaşan dövlət-din münasibətlərindən, multikultural mühitdən danışdı. Azərbaycanda müxtəlif dini konfessiyaların sərbəst və qarşılıqlı anlaşma şəraitində fəaliyyət göstərdiyini qeyd edən komitə sədri bu istiqamətdə aparılan dövlət siyasətinin əhəmiyyətini qeyd etdi. Fransa Yahudi icmasının nümayəndələri Azərbaycana səfər etməkdən məmnun olduqlarını dedilər. Azərbaycanın çoxlu dostları var. Biz Azərbaycanın mədəni sərvətlərini görmək üçün buradayıq. Qobustan qorğunda olduq. Azərbaycanın zəngin mədəniyyətini görmək çox xoşdur. Əlbəttə ki, mədəni zənginin əsasında Azərbaycanın qədim ipək yolunun üzərində yerləşməsi dayanır. Bu tolerantlığın sülhün nümunəsidir. Biz bu mədəniyyəti öz ölkəmizdə təbliğ edəcəyik. Mən ilk dəfədir ki, Azərbaycana səfər edirəm. Azərbaycanın İsrail ilə əlaqələri barədə xeyli oxumuşam. Bu bizim üçün maraqlıdır və əminəm ki, səfər zamanı ölkənizlə bağlı daha çox məlumat əldə edəcəyik. Bizim üçün çox xoşdur ki, belə bir ölkəyə gəldik. Azərbaycan yahudilərin və digər din nümayəndələrinin çox gözəl şəkildə birgə yaşadığı bir ölkədir. Ölkənizə səfərdən çox məmnunam. Görüşdə Azərbaycan xalqının multikultural və tolerant dəyərləri ilə bağlı fikir mübadiləsi aparıldı, Fransa Yahudi icması ilə əməkdaşlıq məsələlərinə toxunuldu. Elşad Həsənli, Oqtay Qasımov, Ləmin Mədova, Xəbərlər.